Son dəqiqə Türkiye'nin Malatya şəhərinin Yeşilyurt rayonunda 4.7 magnitudalı zəlzələ olub. Bildirilib ki, yeraltı təkanların ocağı 7 kilometr dərinlikdə olub. Təbiət hadisəsi Bakı vaxtı ilə 21:04-də qeydə alınıb. Türkiye'den sonra bu ülkede gücü zəlzələ 8.5 bal gücündə Yunanistanın iki alimi seismik aktivliğin tarixini qiymətləndirərək yaxın vaxtlarda ülkenin Richter şkalası üzrə 8.5 magnitudada zəlzələnin gözlənildiyini bildiriblər. Profesörler Konstantinos Sinolakis ve Kostas Papazakos Türkiye ve Suriye'de baş veren silsilə zəlzələlərin şəraitini araştırıblar. Yerli Mega telekanalının efirində Sinolakis bildirib ki, Yunanistanda güclü seismik aktivlik gözləyə bilər. O, Yunanistanda güclü zəlzələlərin hər 600 ildə bir dəfə baş verdiyinə diqqət çəkib. Kritdə sonuncu güclü zəlzələ 1403-cü ildə baş verib və mənim hesablamalarıma görə belə zəlzələlər hər 600-800 ildən bir baş verir. Biz artıq Richter şkalası üzrə təxminən 8.5 magnitudada zəlzələnin astanasındayıq, Sinolakis bildirib.